Bir grup müxalifət nümayəndələri Azərbaycan Xalq Respublikasının banisi Məmməd Əmin Rəsulzadənin 135 illiklə əlaqədar olaraq Novxanı kəndinə yürüş ediblər. Onlar manipulyasiyaya cəhd edərək asayişi pozmağa cəhdlər edib. Bu məsələlər barəsində Real TV-yə Şəhçi Azərhəsəd fikirlərini bildirib. Ümumiyyətlə onlara heç, heç vaxt mane olmurlar. Yəni sanksiallaşdırmış mitinqləri üçün dövlət şərait yaradır, polis təhlükəsizliklərini təmin edir. Ümumiyyətlə çalışılır ki, onlar normal bir şəkildə öz tədbirlərini keçirsin. Eləcə də bu Məh Məh Məhəmməd Əmin Rəsulzadənin heykəlinin məhz onun doğum günündə ziyarət edilməsi ilə bağlı heç bir əngəl yox idi. Əslində qalanda mən düşünürdüm ki, bu gün onlar 10 on minlərlə adamı ora çağıra biləcəklər. Çünki iddia eləyirlər axı ki, bunların arxasınca 10 minlərlə adam gəlir. Amma yüzlərlə adam, bir neçə yüz adam toplaşdı ora. Özü də ki, parçalanmış şəkildə, yəni ayrı-ayrı qruplar halında getdilər, ziyarət edib qayıtdılar. Təbii ki, polis də əngəl törətmədi, heç bir problem də çıxarmadı. Yəni bir daha əmin olduq ki bu adamların 10 minlər, 100 minlər haqqında danışdıqları sadəcə olaraq boş sözdür. Çünki həqiqətən də onların o qədər ardıcılıq olmuş olsaydı, bu gün Azərbaycanın çox böyük dövlət adamı Məhəmməd Əmin Rəsulzadənin məzarını ziyarət, üzr istəməyə gəlin, ziyarət etməyə o adamların heç olmasa bir 10 min nəfəri yığışardı. Amma biz bunu müşahidə etmədik. Məsələ ondadır ki, elə dərddə o arasındadır. Bu adamlar daimi iddia edirlər ki, Azərbaycan hakimiyyəti onların sərbəst toplaşma azadlığını pozur o imkan vermir ki mitinqlər keçirsinlər. Azərbaycan hakimiyyəti də əslində qalanda ə, ölkədə normal sabit şəraitdir və təbii ki müəyyən səbəblərlə o cür sanksiyalaşdırılmış aksiyaların keçirilməsinin qarşısını alır. Amma hansısa bir problem olmayanda, normal şərait olanda onlara şərait yaradır. Bayaq qeyd etdiyim kimi təhlükəsizliyini belə təmin eləyir. Yəni bu o qəbildən də yanvar ayının 19-da bunların bir mitingi üçün şərait yaradıldı. İndi düzdür, sosial media üzərindən iddia eləyirlər belki ora 20 bin, 25 bin, 30 bin adam yarışıpmış. Ama bütün dünyada stadyonların, futbol stadyonunun, yani mehsul stadyonu bilirsiniz ki futbol stadyonudur, standart ölçüsü var. O ölçü de 60'ın 90 adı. 60'ı 90'a vuran da 5400 kvadrat metre edilir. 5400 kvadrat metre özünü öldürse iki adam her kvadrat metre toplasaz 10800. Lap biraz da basabas olsa 15 min adam toplamaq mümkündür. Amma bunların o mitinqindən görüntülər var ortalıqda. Görürsüz ki, səpələniblər. Hə 3 kvadratda, 5 kvadratda 1 adam dayanıb. Yəni iddia edirlər ki, 20 min adam toplamaşıxdı. Siz ümumiyyətlə 20 min adamın yerləşməyəcəyi bir yerə 20 min adamı necə toplamaşsınız? Bu bir. İkincisi də orada o səpələnib, dağılışmışsınız bütün stadion boyu. Necə 20 min adamdan danışa bilər? Görürsüz manipulyasiya edirlər. Hər şeylə manipulyasiya edirlər. Hətta bunlara icazə verilib, mitin keçirmələri üçün normal şərait yaradılanda belə yenə də manipulyasiya edirlər. Rəqəmlərlə manipulyasiya edirlər. Ya həddəcə göyə hakimiyyətin hansısa əngellər törətməsi səbəbindən mitinə adam toplaya bilmədiklərini iddia edirlər. Amma yenə də biz həmişə onlara deyirik, müxalifətdəsənsə, ardıcıllığlarının olduğunu iddia eləyirsənsə və böyük-böyük danışıb Bütün xalqın səni dəstəklədiyini iddia eləyirsənsə, sənə hətta izin verilməsa belə, ardınca o mitinqlərə 10 minlər nədir, 100 minlər gəlməlidir. Amma bu günləri yenə də qeyd etdim ki, Məhəmməd Əhməd Rəsulullahın abidəsini onun doğum günündə ziyarət etdikləri zaman belə bir neçə yüz adam gəlir ora. Bu o deməkdir ki, deməli bunlara hər cür şərait yaradılsa belə, az qala deyirlər ki, hakimiyyət bunlar üçün mitinqi də təşkil eləsın. Yəni bunu dünyanın arasında hansı hakimiyyət eləyir ki, müxalifət üçün mitinq təşkil eləsın. Yəni bu adamlar manipulyasiya ilə məşğuldular amma indi nə baş verir ki indi sabit bir sakit ölkədə yaşayırıq sakit bir sabit bir ölkədə durub mitinqlər çağırmanın özünün mənası yoxdur və üstəlik də buna sosial tələbat olmadığı halda yəni aşağıdan tələbat yoxdur vətəndaş istəmir insanlar istəmir sən mütləq zorla bir mitinq keçirəcəm deyib iddia edirsən və iddia etdiyin zaman dövlət sənə şərait yaradır təhlükəsizliyini təmin edir. Meydan verir, o meydanı da doldura bilmirsən. Amma yenə də iddia edirsən ki, hakimiyyət buna mane olur. Maneçilikdən söhbət gedə bilməz. Sadəcə olaraq bu adamlar 30 il qabaq ki, təfəkkürlə hərəkət edirlər. Təhsüslər olsun ki, bəzi gənclərimiz də bunların keçmişini yaxşı bilmədiyinə görə onların ardınca gedib alət olurlar bu adamların əlində və nəticə etibarı ilə də ona gəlib çıxırlar ki, bu günləri dərslərini oxuyub özlərini gələcək üçün yaxşı mütəxəssis kimi yetişdirəcəkləri yerdə gedib o avanturistlərin tələsinə düşürlər və təbii idi ki, həyatları qaralır. Bəzən görürsüz onlar qanun pozurlar, küçələrdə yaxud da ki, adi hadisələrə əl atırlar və təbii idi ki, ölkədə də qanun işlədiyinə görə bu, bu cür gənclər həbs olunur və ya digər şəkildə cəzalandırılır. Və nəyin hesabına o cür 30 il qabaqki təfəkkürlə hərəkət edən adamların hesabına. Bu azmış kimi bu adamlar özlərinin rəzil olduqlarını görəndə 20 yanvar gününü nöylərlər. Hər kəs sakit şəkildə şəhidlərimizin məzarlarını ziyarət etmək üçün getdiyi bir halda bunlar orada qarışıqlıq salmağa çalışdılar. Öz də yenə də sosial medianı səfərbər etdilər. Facebook üzərindən, YouTube üzərindən yayınlamağa başladılar canlı ki, dünyaya göstərsinlər ki, bunların Hətta şəhidləri ziyarət etməsinə əngəl törədirlər. Hansı əngəldən söhbət gedə bilər? Orda sadəcə olaraq bir nizam yaradılır. Biz həmişə özümüz də gedib iştirak edirik orada, yəni ziyarət edirik və normal nizam yaradılır, təhlükəsizliyimiz təmin edilir. Bundan da çox məmnunam.